Burada bir neçə hesab edilən səbəb var. Birincisi ondan ibarət ki, Zəngəzur Azərbaycanla sərhəd zonasında yerləşir və orada yaşayan əslində yaşlı əhalinin bir qismi də çox yaxşı bilir ki, bu ərazilər vaxtilə Azərbaycandan alınıb və Zəngəzur ərazisində 18-ci ildə 200-dən artıq Azərbaycan yaşayış məntəqəsi olub ki, bunlar hamısı dağıdılıb, viran qoyulub və hətta 88-ci ildə köçürülən əhalinin o həmin yaşayış məntəqələrinin məskunlaşması da demək olar ki, həyata keçirilməyib. Və Zəngəzurun spesifik cəhəti ondan ibarət ki, onların Göyçə və Tovuz istiqamətindəki sərhədlərində bir istiqamətdə sərhəd var. Zəngəzurun Ermənistan xəritəsini diqqət eləsəniz, hazırki xəritəsini, bir tərəfi düşür Qubadlı, Zəngilan, Laçın, Kəlbəcər istiqamətində sərhəd xəttidir. Arxa tərəfi deyək ki, Ordubad, Culfa, Şahbuz, Şərur və digərləri. Yəni, o baxımdan həm də ora bir dar zolaqdır. Orada demək elə yerlər var ki, hava məsafəsi ilə Azərbaycanın, deyək ki, Kəlbəcər rayonuna Şahbuz, yaxud Şərur ərazisi 20-25 kilometr təşkil edir. Yəni, orada da dar bir zolaqdır. Ona görə də əhali o savaşdan sonra da təbii ki, orada müəyyən bir gərginlik də var. Əhali özünü daha təhlükəsiz şəraitdə hiss eləmək istəyir və əslində bu savaşa qədər də o bölgənin əhalisi ciddi şəkildə azalmışdır. Hətta 2020-ci ildə Ermənistanın o zamanki parlament üzvlərindən biri yazırdı ki, sünik onlar deyilər, Zəngəzurda 6 kənddə vaxtı ilə 1500 əhali yaşayırdı. İndi cəmi orada 250 adam yaşayır. Mən bilirəm o hansı ərazilərdir. O ərazilər Zəngilanla sərhədə olan ərazilərdir. Xatırlayırsınızsə, fevral ayında bir təxribat baş vermişdi və 4 nəfərdə Azərbaycan ordusu o terrorçuları sıradan çıxarır. Məhz həmən ərazilərdir. Yəni, bu uzun müddətdən bəri belədir. Xüsusilə də 2020-ci il savaşında sonraki Azərbaycan özün dövlət sərhədlərinə çıxdı. 30 il müddətində orada sərbəst yaşanmış, təsərrüfatla məşğul olmuş şəxslər azı reallıqları artıq gördülər ki, beynəlxalq sərhədlər haradan keçir və ona görə də mümkün qədər özlərini təhlükəsizlik ərazidə həm ya şəhərlərə köçməyə çalışdılar, yaxud İravana, digər Ermənistanın mərkəzi sayılacaq ərazilərinə. O baxımdan orada əhalinin azalması məsələsi müxtəlif səbəblər. Birinci, yaşa hərəkətlərinin ağırlığıdır. Qeyd etdiyim kimi, dağlıq ərazisi, iqlim sərtdir. Gediş-gəliş, logistika, o nəqliyyat vasitələrinin imkanı çox da sürətli deyil. Dəhliz açılarsa bəs? Dəhliz açılarsa onların faydasındadır. Dəhlizin açılmasının orada yaşayışı əslində müsbət təsir olacaq. Çünki onlar ondan ciddi şəkildə faydalanacaqlar. Və dəhlizin açılması Azərbaycanla, ümumiyyətlə, regionda sülhün gəlməsi demək olacaq ki, sülh şəraitində yaşamaq daha rahatdır. Nəinki indiki qeyri-müəyyən vəziyyətdə yaşamaq təbii ki, onlar üçün də çox çətindir. Və o baxımdan əhalinin azalması və köç də obyektiv səbəblərlə əlaqəlidir. Təbii ki, orada təhlükəsizlik məsələləri də var. İnsanlar açığı istəmirlər ki, sərhədlərdə belə narahatlığın olduğu bir ərazidə yaşasınlar. Aha.